Qarşıdakı sujetimiz Qarabağ vurğunda gedən döyüşlərdə qəhrəmanlıq göstərən iki qardaş, iki qazi haqqındadır. Torpaqlarımızın işğaldan azad olunması uğrunda qəhrəmancasına vuruşan qardaşların hər ikisi şiddətli döyüşlərdə yaralanıb. Gəlin həmin qardaşlarımızla tanış olaq. Qubanın Alpan kəndindən olan Cavad və Murad qardaşları da məhz həmin qəhrəmanlarımızdandırlar. Qubanın Alpan kəndindən olan Cavad və Murad Babayev qardaşları torpaqlarımızın azadlığı uğrunda gedən döyüşlərə elə ilk günündən qoşulublar. Xüsusi təyinatlı qüvvələrin sırasında yer alan Cavad Babayev Hadrut qəsəbəsi uğrunda gedən döyüşlərdə yoldaşları ilə birlikdə düşmənin çoxlu sayda canlı qüvvəsini və texnikalarını məhv edib. Onları sıxışdırdıq kəndi istiqamətinə, özümüzə lazım olan yerə çəkdik. Bir kamazlarını partlattık, şəxsiyyət dolu bir, ardası bir 30 nəfər şəxsiyyətini məhv elədiyi yerindəcə. O düşmənin snayper gülləsinə tuş gəlib, ayağından güllə yarası alıb. Deyir, bu yolda hər şeyi gözə almışdıq. Hamının məqsədi bir idi, torpaqlarımızı azad etmək, zəfər çalmaq. Yəni, itkilərimiz 4 nəfər şəxsiyyət orada itki verdi, onlardan isə 100 nəfərə yaxın şəxsiyyət qırdıq. Amma bizim üçün o 4 nəfərin itkisi çox böyük, həqiqətən böyük itki idi. Murad da qardaşı kimi ordumuzun gücündən, əskərlərimizin şücaətindən danışır. Ən azından onlar 10 tankını qoyub qaçdılar, qaça bildiklərini də götürüb qaçdılar, amma bizim orada ələ keçirdiyimiz qənimət, tank, avtomobil texnikası, xeyli sayda da leşlər demək olar ki, yəni yeriməyə yer yox idi. Yəni. Cavadın böyük qardaşı Gizir aprel döyüşlərində də iştirak edib. Həmin döyüşlərdə xəsarət alan qəhrəmanımız bu dəfə Füzuli uğrunda gedən döyüşlərdə yaralanıb. Yaxınlığında mərmi partlaması nəticəsində baş və ayaq nahiyəsindən qəlpə yaraları alıb. İndi isə hər iki qardaşın qəhrəmanlığı və şücaəti ilə hər kəs fəxr edir. Daha çox isə onların anası, övladları ilə qürur duyur. Hər iki oğlunun tam sağalan kimi xidmətlərini davam etdirmək istədiklərini deyir. Yenə də biz hərbi xidmətə qayıtacağıq. Mən balalarımla fəxr eləyirəm. Qeyd edək ki, Babayev qardaşlarının hər ikisi ailəlidir. Muradın 4, Cavadın isə 2 övladı var.